Qoç bürcü 23 iyun 2024-cü il. İş məsələlərini müzakirədə uzun müddətli peşəkar planlar qura bilərsiniz. Ola bilər ki, bu gün çox maraqlı əməkdaşlıq təklif alasınız və biznes sferasında böyük dəyişikliklərin başlanğıcını qoyan qərarlar qəbul edəsiniz. Gözlənilməz pul gəliri mümkündür. Həddindən artıq yüklənmədən və stresli vəziyyətlərdən qaçmağa çalışın. Yorğunluq həm səhhətinizə, həm də əhval-ruhiyyənizə təsir edə bilər. Axşam saatlarında uzun səfərlərə çıxmaq məsləhət deyil. Onlar çox vaxt apara bilər. Əks halda gün yaxşı olacaq. Buğa bürcü 23 iyun 2024-cü il. Əgər vacib işləriniz və böyük planlarınız varsa, onları uzun müddətə təxirə salmayın. Çünki günün ilk yarısı xüsusilə əlverişli olacaq. Planlarınızı həyata keçirməyə nə qədər tez başlasanız, məqsədinizə çatmaq bir o qədər asan olacaq. Nahardan əvvəl maliyyə məsələlərini həll etməkdə daha yaxşıdır. Daha sonra yəqin ki, gündəlik qayğılara ara vermək və daha maraqlı bir işə keçmək istəyəcəksiniz. Belə bir fürsət olacaq. Çox güman ki, dostlarınız maraqlı bir şey təklif edəcəklər və ya əvvəllər paylaşdığınız fikirləri xatırlayacaqlar. Axşam romantik sürprizlər və gözlənilməz hədiyyələr vəd edilir. Əkizlər bürcü 23 iyun 2024-cü il. Günün başlanğıcı stresli ola bilər. Diqqətinizi cəmləmək və işgüzar düşüncə tərzinə köklənmək çətin olacaq. Bütün məsələlərin həllini qeyri-müəyyən müddətə təxirə salmaq lazım gələ bilər. Ancaq bunu etməyin. Çünki hər şeyi mükəmməl idarə etmək şansınız var. Odur ki, hərəkətə keçin. Günün ikinci yarısında müsbət meyllərin təsiri daha da güclənəcək. Əkizlər çoxdan planlaşdırdıqları işləri həyata keçirə biləcəklər. Bu zaman həm də şəxsi münasibətlər baxımından son dərəcə əlverişli olacaq. Yaxınlarınızla ünsiyyət sizi sevindirəcək. Xərçəng bürcü 23 iyun 2024-cü il. Əvvəllər çətin görünən məsələlərin öhdəsindən mükəmməl gəlmək şansınız olacaq. İntuisiyanıza qulaq asın. Bu, məqsədinizə qısa yolu tez tapmağınıza kömək edəcək. Ancaq başqalarının məsləhətləri çətin ki, faydalı olsun. Uzaqdan xoş xəbərlərin gəlməsi ehtimalı var. Çox tərəddüd etmədən razılaşmaq istədiyiniz işgüzar təkliflər də mümkündür. Səfərlər yaxşı keçəcək. Həm əvvəllər planlaşdırılan, həm də son anda qərar verilənlər bir çox Şəkləri xoş görüşlər gözləyir. Dostlar ziyarətə gələ bilər və siz bundan çox sevinəcəksiniz. Şir bürcü 23 iyun 2024-cü il. İşgüzar ünsiyyət və potensial müttəfiqlərlə görüşlər üçün əlverişli gündür. Yeni tanışların rəğbətini qazanmaq və onları ideyalarınızla maraqlandırmaq sizin üçün asan olacaq. Ciddi peşəkarlıqla başlayan münasibət son anda qeyri-rəsmi hala gələcək və siz bundan çox xoşbəxt olacaqsınız. Çox şeyin sizin üçün yaxşı nəticə verməsinə baxmayaraq, əhvalınız bəzən heç bir səbəb olmadan pisləşə bilər. Bütün bunlar emosional fonun qeyri-sabitliyindən irəli gələcək. Məhz bu səbəbdən təmkininizi qoruyub saxlamaq sizin üçün çətin olacaq. Sizi nəyin sevindirəcəyini və nəyin ruhlandıracağını düşünün və bu növ fəaliyyətlərə vaxt ayırın. Qız bürcü 23 iyun 2024-cü il. Ən vacib məsələləri özünüz həll etməyə çalışın. Burada xüsusən də günün ilk yarısında kimdənsə kömək və dəstək gözləmək lazım deyil. Amma kiçik problemlərin həllini yaxşı tanıdığınız insanlara həvalə etmək olar. Alış-verişə və əməliyyatlara tələsməyin. Maliyyə məsələlərinə gəlincə, bugün diqqətli olmaq xüsusilə vacibdir. Gün yaxınlarınızla ünsiyyət üçün əlverişli olacaq. Bir-birinizi mükəmməl başa düşəcəksiniz. Heç bir ciddi fikir ayrılığı yaranmayacaq. Ailə tədbirləri və qohumlarınızla getdiyiniz səfərlər yaxşı keçəcək. Tərəzi bürcü 23 iyun 2024-cü il. Maddi məsələlərin həllinə diqqət yetirməyə dəyər. Pulla əlaqəli hər işdə şanslı olacaqsınız. Qazancılı sövdələşmələr və alışlar mümkündür. Bəzi tərəzilər yeni gəlir mənbəyi tapacaqlar. Amma həyatın digər sahələrində müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Həm yeni işlərin, həm də əvvəllər etdiyiniz işlərin öhdəsindən yaxşı gələcəksiniz. Bugün heç də bütün tərəzilər sakit qalmayacaq. Xırda hadisələrə həddindən artıq sərt reaksiya verə və başqa vaxt diqqət etmədiyiniz detallara görə əsəbləşə bilərsiniz. Ancaq yaxınlarınız sizi dəstəkləyəcək və müsbət ruh halına gəlməyinizə kömək edəcəklər. Əqrəb bürcü 23 iyun 2024-cü il. Gün olduqca gərgin keçəcək. Ətrafınızdakı insanlar işlərinizə qarışa və ya həmşəkindən daha tez-tez kömək istəyə bilərlər. Diqqəti cəmləmək çətin olacaq. Buna görə də nəyisə görməzdən gəlmək riskiniz var. Xoşbəxtlikdən səhvləri və çatışmazlıqları vaxtında görəcək və hər şeyi düzəltməyin bir yolunu tapacaqsınız. Gün dostlarla və sadəcə yaxşı tanışlarla görüşlər, həmçinin əyləncə tədbirlərində iştirak üçün əlverişli olacaq. Xoş görüşlər ola bilər. Bəzi əqrəblər əvvəllər haqqında çoxlu yaxşı şeylər eşitdikləri insanlarla ünsiyyət qurmaq imkanı əldə edəcəklər.
Poxatan bürcü 23 iyun 2024-cü il. Günün başlanğıcı olduqca yorucu olacaq. Bu müddət ərzində eyni anda bir neçə işi yerinə yetirməli olacaqsınız. Onlardan bəziləri sizin üçün tamamilə yeni ola bilər. Ona görə də getdikcə öyrənməyə hazır olun. Yaxınlıqda məsləhətləşə biləcəyiniz insanlar olacaq. Lakin ən ciddi qərarlar sizin tərəfinizdən verilməli olacaq. Günün ikinci yarısı xeyli sakit və xoş keçəcək. Ünsiyyət üçün əlverişli olacaq. İşgüzar danışıqlar, dostluq görüşləri və romantik görüşlər yaxşı keçəcək, səfərə çıxan ox atanlar əla vaxt keçirəcək və çoxlu canlı təəssüratlar əldə edəcəklər. Oğlaq bürcü 23 iyun 2024-cü il Gün yeni nəsə almaq üçün münasibdir. Siz hətta mürəkkəb məsələlərin də öhdəsindən tez gələcək və böyük uğur əldə etmək üçün necə hərəkət edəcəyinizi başa düşəcəksiniz. İntuisiyanız xüsusilə kəskin olacaq və onun ipuclarını dinləyəcəksiniz. Diqqət etməli olduğunuz yeganə sahə maliyyədir. Pul məsələsinə gəlincə, diqqətsiz qeyri-ciddi ola bilərsiniz. Amma şəxsi münasibətlərdə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Yaxınlarınızla ünsiyyət sizi sevindirəcək. Yeni tanışlarla asanlıqla anlaşacaqsınız və onlar sizə dərhal rəğbət bəsləyəcəklər. Dolça bürcü 23 iyun 2024-cü il Gün yaradıcı axtarışlar, təhsil və tədqiqatlar üçün əlverişli olacaq. Sizi həqiqətən maraqlandıran işlərə diqqət yetirsəniz, çox güman ki, əhəmiyyətli uğurlar əldə edəcəksiniz. Ancaq rutin, monoton, işlərin öhdəsindən gəlmək daha çətin olacaq. Onlar xüsusilə darıxdırıcı görünəcək və sizi həmişəkindən daha çox yoracaq. Dostlarınızı ziyarətə dəvət edə bilərsiniz. Hər kəs əla vaxt keçirəcək. Sizin və yaxınlarınızın tezliklə həyata keçirəcəyi planların ortaya çıxması mümkündür. Gün romantik görüş üçün də uyğundur. Qeyri-adi və yadda qalan olacaq. Balıqlar bürcü 23 iyun 2024-cü il Gün böyük alışlar, sövdələşmələr və maliyyə məsələlərinin həlli üçün münasibdir. Bu, həm də iş və uzunmüddətli əməkdaşlıqla bağlı danışıqlar üçün əlverişli olacaq. Mümkündür ki, sizə həmişə müttəfiq olmaq istədiyiniz insanlar tərəfindən dəstək veriləcək. Günün ilk yarısı əlverişli və maraqlı olacaq. Bu, şübhəsiz ki, bəzi gözlənilməz hadisələr və ya ruhlandırıcı xəbərlər gətirəcək. İkinci, daha sakit olacaq. İstirahət və ya bəzi xoş, yorucu olmayan fəaliyyətlər üçün uyğun olacaq. Köhnə hobiyə qayıda bilərsiniz. O, yenə sizə çoxlu müsbət emosiyalar bəxş edəcək.